Paşinyan Qarabağın adını bilmir. Biraz qorxu, biraz həyəcan. Videonu maksimum şəkildə bəyənək ki, erməni biabırçılıqlarını hər kəs görsün. Erməni dığaları bu tərz videolara dislike atır. Ermənistanın başnaziri Nikol Paşinyanın xalqa müraciəti bir çox məqamlara da aydınlıq gətirdi. Baku Ves Milli Az İstinadan xəbər verir ki, xalqına müraciəti Qarabağdakı məğlubiyyətlərini etiraf üzərində qurulan erməni başnazirinin bir neçə dəqiqəlik çıxışında ən diqqət çəkən məqamlardan biri də 30 ilə yaxındır işğal etdikləri, qondarma respublika qurmaq istədikləri, referendum keçirdikləri Qarabağın adını hələ də bilməməsidir. Hər halında həyəcan və qorxu hiss edilən Paşinyanın çıxışında Qarabağı gah dağlıq Qarabağ, gah da artsaq deyə qeyd edib. Bu məqam əvvəllərdə bir neçə dəfə Ermənistan hökuməti nümayəndələrinin çıxışında diqqət çəkmişdi.